Chekiagu, Cheshuk Bas and Ashley Garo? Detail Punasa. Detail Punasa. ये भगवान क्या जुलूम है अनिल भाई जहाज के बानो मोहनी मोबाइल के बानो मोहनी बालक के बानो मोहनी कंप्यूटर के बानो मोहनी ये मुलकुआरी शिनवार नाम नामा पुरसन मार्क यम को छुपात गासन ये बड़ी अच्छी बात कही आप Əmir bəy, mənim özü daşlarım giyim. Yəm qaribim, haqqı daşılara. Tüm qız qoçu bana varan Əmir. Əməşə bəy, bir haçı qəy. Zəy, pançı qarib. Əmir qaz. Bir qəsə rəyə yodun? Aha, Əmir bəy. Kəh, mən tümə lərgi hindi qəyər kəyə? Bu, Əmir bəy. Tumandop açını lırgı basandı. Ye bakman ya zulüm he. Çek ya dup ter. Ne dupu açı şunu Aynur Bey basandı. Ben şunu hana gayrı kırık. Hey Akmin. Assalamu alaikum. Aleyküm selam. Kya şi meniz bayis nao? Bu kya boy çi seçe. Hey tihasa nao kya şi? Zulkanen. Tevin temi assembly election kutu sign khatır zoruri. Mən çox vincəs qılın, mən çox vincəs başı talın bölü çöl və mənmalı bu an hu. Ye, bagvan, kya zulüm hə? Hə, tülsə, thalsə. Hə, təlqə çıq ki, onu bur maya kəsmə qıncə hə?